Sen bize tebiye oyanan da gel, laleler al renge boyanan da gel. Vaxtı ilə qətliamın, soyqırımın tüğyan etdiyi Xocalıda bugün təbiət ölüm yuxusundan oyanıb. İndi burada sülh və əminamanlıq səsləri eşidilir. Uzun illərin həsrət və ağrısından sonra Xocalı küçələrində insanlar xoşbəxt və dinc gəzirlər. Uşaqların gülüşü hər küncdə əks-səda verir. İnsanların üzündə ümid, xoşbəxtlik izləri var. Ən çox nə xoşuna gəldi burada? Eviniz daha qəşəngdir. İllərlə erməni tapdağında əziyyət çəkən, sakinləri bir gecədə qanına qəltan edilən Xocalının ağrılı keçmişinin izləri cəmi 8 ay ərzində silindi. Ermənilərin dağıtdığı evlərin yerində Azərbaycan dövləti yeni evlər ucaltdı. Xocalı sakinləri nəhayət öz torpaqlarına qayıtdılar. Necədir bura? Ana vətənimdir. Neçə gündür köçmüşsünüz? 4 ay köçmüşük. Bugün ikinci gündür. Bu bahar yeni başlanğıcın, yeni həyatın müjdəsini gətirib Xocalılara. Öz ad günlərini və əlamətlər təqvimləri xalqın arasında qeyd edən əlamətlər olan hər gündə xalqı sevindirən Prezident İlham Əliyev bu dəfə də 28 may günü Xocalıya köçən sakinlərlə görüşüb və onlara mənzillərin açarlarını təqdim edib. Mən bilirəm ki, 2-ci Qarabağ müharibəsi başa çatanda Xocalılar inanırdılar, bilirdilər ki, bu gün də gələcək. Bəli, bilirdik. Mən də bilirdim, şübhə etmirdim. Sadəcə olaraq onun vaxtı var idi və biz qayıtmışıq. Həm vətən müharibəsi, həm antiterror əməliyyatı xalqımızın gücünü, iradəsini, əskəri zabitlərimizin qəhrəmanlığını bütün dünyaya sübut etdi. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Onların qəhrəmanlığı, fədakarlığı sayəsində biz bugün buradayıq. Dağıntılar arasından yüksələn bu yeni şəhər, göz oxşayan bu tikililər Xocalı sakinləri üçün yalnız ev deyil, həm də keçmişin ağrılarına bir meydan oxuma, ümidli gələcəyin elçisidir. Pəncərələrindən ümidin, sevincin ışığı süzülən bu evlərin ilk qonağı Prezident İlham Əliyev oldu. Dədə böyük həyətim var. Qədər baba 20 olmuşuq. 20? Bəli, bəli. Görürsən də gözlə görürsən. Xocalıda yenidən çırağı yanan bu evlərdən birinin qonağı oluruq. Qonaq olduğumuz Əzizovlar ailəsinin evi Xocalı soyqırımı zamanı ermənilər tərəfindən yandırılıb. İndi açarlarını təhvil aldıqları ev də elə həmin evin yerində tikilib. Xocalı faciəsində çıxdığımız axşam bizim evimiz yanıbdı. Elə öz evimizin yerində də evimizi tikibdilər. Prezidentimizə çox sağ ol deyirik, çox var olsun. Dünənki gündə gətirib açarları təhvil veribdi. Bu evdə nə yoxdur? Hər bir şey də var, hər şəraiti də var. Geri qayıtmaq bizdən ötürün bir sevinçli gündür, bir yaxşı gündür. Cavanlıqda çıxmışıq, qocalıqda qayıtmışıq. 4 otaqlı evlə təmir olmuşam, şəraiti çox gözəl, əladır. Bax, bu ev elə sizin öz eviniz olub da? Bəli, bəli, öz evimiz olub. Çox gözəl, yüksək səviyyədə də təmir olunub. Prezidentlə görüşdük, evin açarlarını təqdim elədi. Bizi təbrik elədi qayıdışla əlaqədar. Biz də öz minnətlərimizi bildirdik. Qeyd edək ki, Xocalıdan olan köçkünlər Respublikanın müxtəlif ərazilərində yardımçı tikililərdə, müxtəlif müəssisələrə məxsus olan binalarda məskunlaşıblar. İndiyə dək Xocalı şəhərində 44 ailənin, yəni 169 nəfərin daim məskunlaşması təmin edilib. Həmçinin Xocalıya yeni ailələrin köçürülməsi üçün şəhərdəki yarımçıq tikili olan yaşayış kompleksi əsaslı təmir edilib. Kompleks 3,34 hektar ərazini əhatə edir. Burada hər biri 2 girişli olmaqla 3 mərtəbəli 15 binada 2 otaqlı, 3 otaqlı və 4 otaqlı 80 mənzil var. Kompleksdə uşaq oyun meydançaları, idman qurğuları, idman meydançası və söhbətgahlar yaradılıb.